Salam dəyərli şagirdlər və abituriyentlər. Dövlət İmtahan Mərkəzi test toplusu 2-ci hissədən davam edirik. Deməli bugün tabiiçilik və tabiilik əlaqəsi, yəni sözlər arasında sintaktik əlaqə növlərinə aid olan testlərə baxacağıq. İzaha keçməmişdən öncə bu tipli testlərin izahlarını tez-tez gəlməyini istəyirsə kanalımıza abunə olmağı və videolarımızı paylaşmağı unutmayın. İndi isə gəlin başlayaq suallara. Deməli uşaqlar, birinci sualda deyir ki, birində xəbərlə mübtəda kəmiyyətə görə uzlaşmayıb. Mübtədanın xəbərin təkdə və yaxud da cəmdə olması məsələsi. Mən sülhə səs verirəm. Hər ikisi təkdədir. Eləmi? Şəhərimiz gözəlləşir. Hər ikisi təkdədir. Füqar alçadandır. Hər ikisi təkdədir. Biz dərsə hazırıq həmçinin. Demək, küçələr göçü cəmdədir. Təmiz idi, xəbər təkdədir. Burada əslində qrammatik normanın tələbi gözlənilib. Eləmi? Çünki biz bilirik ki, mübtəda cansız əşya aid olduqda xəbərin təkdə olması məsələsi var. Amma kəmiyyətə görə uyğunlaşma deyərkən uşaqlar biz bir şey qəsd edirik. Mübtəda əgər təkdədirsə, xəbər təkdə olacaq. Mübtəda cəmdədirsə, xəbər cəmdə olacaq. Bunu istəyir. Uyğunlaşma budur. Düzdür, qrammatik normanın tələb edir ki, bu cür yazılsın, eləmi? Yəni qrammatik normanın tələbinə görə burada hər zaman uzlaşma pozulacaq. Uzlaşma pozulması ciddi bir problem deyil. Əsas nədir? Normadır. Bir də oldu D variantı. Tabiəsizlik əlaqəsi həmcins üzvlərlə bağlıdır. Baxaq. Muzey cürbəcür şəkillərlə bəzədilmiş, lakin sərgi hələ də başlamamışdır. Burada nədir? Tabiəsizlik mürəkkəb cümlə. Tabiəs mürəkkəb cümlədir. Həmcins üzvlərlə əlaqəli deyil. Həmcins üzv nədir? Sadalanır, eləmi? Məsələn, mən kitab, dəftər, qələm aldım. Görsən, bərabər hüquqlu sözlərdir. Birini çıxartsan heç bir problem yaranmayacaq. Günəşin şüaları pəncərədən içəri süzülsə də isti xoş ətri, isti xoş təsir bağışlanır. Sadə, bu nədir? Tabil mürəkkəb cümlə. Burada tabiəsizlik əlaqəsi ümumiyyətlə yoxdur. Gözəl bir yaz səhəri idi. Quşların cəhcəhi ətrafı bürümüşdü. Burada da tabiəsiz mürəkkəb cümlədir. Tabiəsizlik əlaqəsi ona görədir. Qızılgüllər və yasəmənlər görsən, qızılgül və yasəmənlər bu nədir? Həmcins üzvlərdir. Bu bağlayıcı vasitəsilə bağlanıb. Cavabımız oldu D variantı. Şuşaya gələn qonaqlar bu mənzərəni heyranlıqla seyr edirdilər. Burada tabiəsizlik əlaqəsi yoxdur. Demək, tabiəsizlik əlaqəsi uşaqlar ya tabiəsiz mürəkkəb cümlələr arasında olacaq, eləmi? Və yaxud da ki, həmcins üzvlər arasında olacaq. Həmcins üzvlər də bu tipli, dediyim kimi təkrarlanan bərabər hüquqlu sözlərimizdir. Sonra, hansı cümlədə cümlə üzvləri arasında tabiəsizlik əlaqəsi var? Həm kitabımı, həm dəftərimi, bax kitabımı, dəftərimi görsən burada nədir? Şeydir, həmcins üzvlərdir. Hərçənd varsa tabeli mürəkkəb cümlədir. Burada tabellik əlaqəsi var, tabiəsizlik yoxdur. Sonra əziz dostlarım və sirdaşlarım. Bundan sonra Turalıda, Emində qorumalıyıq. Kimi, Turalı, kimi, Emini, dostlarım və sirdaşlarım görürsünüz. Demək, cavabımız oldu C variantı. Həmcins mübtədalar, həmcins tamamlıqlar. Hər iki dinləyici razılığını bildirsə də sa plus da, dediyim kimi oldu tabeli mürəkkəb cümlə. Sonra Cavid gec-tez qeyri-müəyyən fikirlərdən azad olacağını bilir. Problemlər onu daha az narahat edirdi. Lakin problemlər onu daha az narahat edir. Qarşılaşdırma əlaqə tabiəsiz mürəkkəb cümlə. Sonra 4-də deyir ki, mən yeni öyrəndiklərimi sənə və İlxana deyərəm cümləsinin tabiəsizlik əlaqəsi hansı sözlər arasındadır? Mən yeni öyrəndiklərimi sənə və Elxana. Sənə deyərəm, Elxana deyərəm. Görsən, birini çıxartsan heç bir problem yaranmır. Sənə və Elxana. Hansı cümlədə tabiəsizlik əlaqəsində olan sözlər vardır? Aşağıda, dərənin dibində gurlayan çay qəribə bir vahimə yaradır. Bu da əlavədir, bu heç. Biz şəhərin kənarında təzə ev tikdirdik, bu da heç. Yoxdur. Kolların dibində çəhrayı, ağ, bənövşələr bitmişdir. Görsən, çəhrayı və ağ nədir? Həmcins üzvlər arasında tabiəsizlik əlaqəsi var. Sonra, hansı cümlədə tabiəsizlik əlaqəsində olan sözlər vardır? Düzlər məxmər paltarını geymiş, döşünə çiçək taxmışdı. Kim? Düzlər. Nə etmişdi? Demək, məxmər paltarını geymiş, döşünə çiçək taxmışdı. Həmcins xəbərlər var burada.
Rəhim bəy əlindəki kəhraba təsbehi çevirdi, yoxdur işinə. Onun kimi adamları əlbəttə qorumaq lazımdır. Burada da dediyim kimi əlavədir. Onların heç birisinin üçün yox. Demək, uşaqlar burada şəkilçi ixtisar olunub da, paltarı geymişdi, bir daxmışdı ki, həmciz xəbərlər var. Sonra, hansı nümunədə tabellik əlaqəsində aslı tərəf kimi çıxış edən sözdə hal şəkilçisi işlənmişdir? Tabellik əlaqəsində bilirik ki, demək, aslı və əsas tərəf olur. Necə ki, söz birləşməsi elə deyil. Bir dənə mübtada və xəbər arasında, demək, uzlaşma əlaqəsində əsas tərəf olurdu, aslı tərəf olurdu. Birinci belə. Geridə qalan hamısında aslı tərəf, əsas tərəf olurdu. Aslıdan da əsasa ox işarəsi çəkilir. Burada da belə. Demək, mübtada ilə xəbər arasında olanda mübtada əsas tərəf olur. Geridə qalanda aslı və əsas olur. Demək, aslı tərəf birinci tərəfdən söhbət gedir, eləmi? Nə deyir? Hal şəkilçisi olsun. Qəflətən, dayanmadan, qədim, astadan bu zərf gəlir, səndən çıxışlı qal şəkilçisi var. Əsər adların birində tabiəsli əlaqəsi var. Sevinmə, gülmə, quzum. Eləmi? Sevinmə, gülmə. Həmciz xəbərlər. Sən həmişə müəllimləsən, yollara iz düşür, fəhlə, özünü sən də bir insan mı sanırsan? Fəhlə burada xitabdır. Mən kiməm? Heç. Mən indi məktəbli dostlarımı tez-tez yada salıram. Deməli, aslı tərəf və əsas tərəf. Biz dedik ki, bir dənə mübtada ilə xəbər arasında birinci əsas olur, ikinci aslı olur, eləmi? Qalanlarda aslı və əsas tərəf. Aslı tərəf birincidir, əsas tərəf ikincidir. Bax, mən yada salıram. Varsa bu əsasdır, bu aslıdır. Geridə qalanlarda şeydir. Var elə bir şey. Mən yada salıram. Mən indi də heç əlaqə yoxdur ki, mən indi. Mübtada ilə zərfli arasında əlaqə olmur. Axı cavab B variantı. Bunu əsasən götürüb. Bəzən uşaqlar burada indi B variantını verib mən indi. Bunlar arasında heç bir əlaqə yoxdur. Cavab bu çıxır. Amma bəzi testlərdə yazır bura məsələn mən yada salıram. Yada salıram. Məsələn belə yazır. Bu zamanda yanlış olur yenə də. Çünki mən burada əsas tərəfdir, aslı tərəf deyil. Mübtada onu yoxlayır sizdən. Görün ki, sən mübtadadan xəbər olanda birinci əsas olduğunu bilirsən, yoxsa yox. Amma burada başqa heç onu yoxlamaq istəməyib. Adi bir test verib. Heç əlaqə yoxdur bunların arasında. Tez-tez yada salıram, əlaqə var, eləmi? Məktəbli dostlarımı, hansı dostlarımı? Dostlarımı yada salıram, indi yada salıram. Bunlar arasında əlaqə var. Amma mən indi əlaqə yoxdur. Mübtada tamamlıq, mübtada zərflik, tamamlıq, zərflik. Bunların arasında əlaqə olmur. Tabiəsilik əlaqəsi hansı cümlədədir? Həzi boz rəngli qabı yerə vurub sındırdı. Burada bir dənə boz rəngli də, yəni ikinci bir rəng qoymayıbdı. Kişi gah yeriyir, gah da dönüb geriyə baxırdı. Baxın, baxırdı kim? Kişi. Yeriyirdi kim? Kişi. İki dənə mübtada var. Bir dənə xəbər varsa bu həmciz xəbərli sadə cümlədir. Bunu yadda saxlayın. Yox, hər iki xəbərin hərəsinin özünə məxsus mübtadası varsa, bu zaman olacaq tabiəsiz mürəkkəb cümlə. Tabiəsiz mürəkkəb cümlə olması üçün hər iki tərəfin özünə məxsus mübtadası mütləq olmalıdır. Və yaxud da ki, ikinci tərəf şəxsiz cümlədir. Orada heç mübtada yoxdur, o başqa məsələ. Amma iki xəbər bir mübtadaya aiddirsə, o zaman olacaq həmciz xəbərli sadə cümlə. Məsələn, Akif dərs oxumadı. Lakin nəticələri yaxşı oldu. Nəticələri yaxşı oldu. Burada deyə bilməzsən ki, müəllim Akifin nəticələri yaxşı oldu. Xeyr. Buranın özü Akif nəticələri yaxşı oldu. Nə Akif? Belə deyə bilirsən? Xeyr. Müəllim Akifindir, bu artıq aid deyil. Mövcud şəkildə sən bunun mübtədasını götürə bilsənmi? Götürə bilmirsən. Bu şəkildə bu olur tabiəsi mürəkkəb cümlə. Həmciz xəbərli olmur. Lakin o nəticə olsa, yenə də deyəsən ki, mənim o da Akifdə, burada da dəxli yoxdur. O özü xüsusi mübtədadır. Burada da olacaq tabiəsiz mürəkkəb cümlə. Olimpiyadada uğur qazananları təbrik etdi. Gəlmişəm dincəlim. Sonra yaxşı qalibləri sevindirmək lazımdır. Belə.
Uzlaşma əlaqəsi hansı cümlə özləri arasında olur? Bayaq qeyd etdiyimiz kimi mübtəda xəbər. Tabesizlik əlaqəsi həmcins üzvlərlə bağlıdır, mürəkkəb cümlə ilə bağlıdırlar. Baxaq. Mən meşədə xeyli gəzib yorulmuşdum, həm də çox acmışdım. Baxın, yorulmuşdum. Eləmi xəbər? Kim mən? Acmışdım. Kim mən? Hər iki mübtədanın, daha doğrusu xəbərin şey nədir? Mübtədası nədir? Mən mübtədasıdır. Bu nə olacaq? Həmcins xəbərli sadə cümlə. Burada həmcins üzdür. Mürəkkəb cümlədən söhbət gedə bilməz. Eləmi? Ona görə biri götürəcəm cavab kimi. Əgər əlimi budaqdan asmış olduğum tüfəngimə atsaydım, o məni dərhal parçalayacaq. Bax, kim o parçalayacaqdır? Özünün mübtədası var. Atsaydım kim? Mən. Burada mübtəda buraxılıb. Hərəsinin özünün mübtədası var. Bu həmcins xəbərli ola bilməz. Aralarında da başqa bir şey yoxdur. Tabesli əlaqəsində olan söz yoxdur. 2 getdi. 2 olan variantları silirsən, ya 1-3-dür, ya 1-4. Tabesli əlaqəsi mürəkkəb cümlə ilə bağlıdır. Baxaq, söz ağzından çıxar-çıxmaz ayı diksindi və o ağacdan yerə hoppandı. Bax, onu da qoyubdur, görsən? Onu qoyubdursa, deməli özünün mübtədası var. Burada mürəkkəb cümlədir. Və bu tabesiz mürəkkəb cümlədir. Ona görə tabesizlik əlaqəsi var. Belə. O armudu işığa tutub baxırmış ki, yetişib yetişmədiyindən əmin olsun ki, varsa bu da tabeli mürəkkəb cümlə. Cavab oldu 1 və 3 A variantı. Hansı sözlər arasında sintaktik əlaqə yoxdur? Bayaq dedik də hansı cümlə üzvləri arasında əlaqə yoxdur, amma belə baxa bilirsən də axşam rəsul, heç bir əlaqə yoxdur. Məsələn, axşam rəsul. Axşam gəldi olar, gec gəldi olar, evə gəldi. Evə gec, məsələn, bunların arasında heç bir əlaqə yoxdur. Sonra məntəqədən evə, məntəqədən gec, məsələn 3-dən 5-in arasında əlaqə yoxdur. Bir yoxla da. Məntəqədən evə, bunların arasında əlaqə yoxdur. Sonra 1, 2 və 3, 4 çıxdı. 3-dən 6 məsələn nədir? Məntəqədən gəldi. Bu olar. Eləmi? Evə gəldi, olar. 2-dən 3 rəsul məntəqədən əlaqə yoxdur. Gec gəldi əlaqə var. 5-dən 6-nın əlaqəsi var. Sonra axşam gəldi 1-dən 6-nın əlaqəsi var. Rəsul gəldi 2-dən 6-nın əlaqəsi var. Ona görə cavab olacaq E variantı. Nə deyil? Sintaktik əlaqə yoxdur. Gəlin elə variant gedək də ən yaxşısı. 3 və 4 nədir? Çəkmələrini tıqqıldadı. Çəkmələrini tıqqıldadı. Bəli. Sonra tıqqıldada həyətə əlaqə yoxdur. Eləmi? Feili bağlama tərkibində bunlar. Ona görə arasında əlaqə var. Yəni 3-dən 4-ə qəsd edirəm. 1 və 2 köhnə, ağır. Burada da nədir? Həmcins üzvlərdir. 5-dən 6 həyətə indi bu heç. Məlum məsələdir. 2-dən 3 ağır çəkmələrini, hansı çəkmələrini? Ağır çəkmələrini, bəli. Demək cavabımız nə oldu? B variantı. Daha çox məqamda sintaktik əlaqə işlənmişdir. Baxaq, biz ona yardım etdik. Demək, biz yardım etdik, ona yardım etdik 2. Bu qoca dünyanın sirrini sən öyrən. Sən öyrən 1. Qoca dünya 2. Dünyanın sirri 3. Bu qoca 4. Yəni burada çoxdur. Eləmi? Belə. Cavab B olacaq yəqin ki. BBC təəccüblə dinləndi. BBC dinləndi, təəccüblə dinləndi. 2 dənədir burada heç. Qanadım çaylardan aldı hünəri. Qanadım aldı hünəri, çaylardan aldı hünəri. Bu 2 dənə. Günlər ötdü, aylar keçdi heç. Demək uşaqlar cavab B variantıdır. Demək sən öyrən 1, eləmi? Dünyanın sirri. Burada 2 dənədir. Uzlaşma da var, idarə də var. 2, 3. Qoca dünya, bu qoca, eləmi? Sonra dünyanın sirrini öyrən. Çoxdur yəni. Hansı cümlə sözlər arasında sintaktik əlaqə yoxdur? Sadəlik yaraşıqdır. Əlbəttə anar daha gözəl. Bax, əlbəttə modal söz. Anar, xitab, daha ədat. Güclüsən tək qaldı. Kimdən əlaqə qursun? Hansı nümunə tabesizlik əlaqəsində olan cümlə üzvləri işlənib? Tabesizlik. Baxaq, bəlkdən danışmaq həmişə faydasız olmur. Burada heç nə yoxdur.
Göz yaşları izdirabın səssiz təzahürüdür, sadə bir şeydir. Bu gün gələn təbriklər danışlardan və dostlardandır, tanışlardandır və dostlardandır. Eləmi? 17-də cavab olacaq, C variantı. Həmçinin xəbərlərimiz var. Sonra hansı nümunədə sintaktik əlaqənin hər iki növündən istifadə edilmişdir? Yəni həm tabelilik, eləmi? Həm də tabesizlik. Tabesizlik. Gəlin baxaq. Elm bütün nailiyyətlərinə görə xəyala borçludur. Burada tabellik yoxdur. Tabellik var. Eləmi? Bu bir vaxt gələcəkdir ki, tabeli mürəkkəb cümlədir. Elm xəyalı qabaqlayacaq. Sadəcə burada tabesizlik yoxdur. Burada getdi. Onun hər zaman güvəndiyi dostları biz idik. Burada tabeli əlaqəsi yoxdur. Elə adamlar axtarın ki, burada tabeli əlaqəsi var. Tabeli mürəkkəb cümlədir. Onlara söhbət yaxşı kitaba bərabər, onlarla söhbət yaxşı kitaba bərabər olsun. Burada da tabesizlik yoxdur. Onlarla söhbət yaxşı kitaba bərabər olsun. Demək, elm bəşəriyyəti həqiqətə, ədalətə və xoşbəxtliyə apara bilər. Tabeli əlaqəsi sadəcə tabeli mürəkkəb cümlə arasında olmur bildiyimiz kimi, həmçinin də cümlə özləri arasında da sintaktik uzlaşma, idarə, yanaşma var. Mübtəda xəbər varsa o da tabeli əlaqəsi var da ümumiyyətlə. Burada hamısına tabeli əlaqəsi var belə baxanda. Çünki cümlə özləri varsa tabeli əlaqəsi var da. Yəni niyə məhz mən tabeli mürəkkəb cümlə arasında axtardım, o da başqa məsələ. Elm bəşəriyyəti həqiqətə, ədalətə və xoşbəxtliyə. Həqiqət, ədalət, xoşbəxtlik nədir? Tabesizlik. Elm apara bilər. Mübtəda xəbər arasında tabeli əlaqəsi cavab oldu. E variantı. Mühasib neyniyə? Nöqtənin yerində söz yazın ki, mühasib sözü sintaktik əlaqənin əsas tərəfi olsun. Əsas tərəf olması üçün bu mübtəda olması lazımdır. Yəni mən bura xəbər qoymalıyam. İşləyir. Cavabımız oldu A variantı. Biz dedik axı, mübtəda ilə xəbər arasında onun birinci əsas tərəf olur, sonra aslı tərəf olur. Mən sənin eşqinlə daim yaşaram. Sintaktik əlaqə baxımından yanlışdır. Mən yaşaram, daim yaşaram sənin eşqinlə yaşaram, daim eşqinlə əlaqə yoxdur. Yalnız tabeli əlaqəsinin olduğu cümlələri müəyyən edin. Bayaq dediyim kimi, yəni tabeli əlaqəsi cümlə özləri arasında olub. Biz tabesizlik olanları çıxaq, cavab avtomatik çıxmış olacaq da. Dənizin dalğaları sahili döyəcləyirdi. Burada tabesizlik əlaqəsi yoxdur, eləmi? Biri götürəcəm. Qızıl gülü dəstə-dəstə dərərəm, yollarına düzərəm. Bax, dərərəm kim mən, düzərəm kim mən. Tabesizlik var. 2 olan variantları çıx. Sonra 1 olmayanda çıxacaq. Cavab elə 1, 3, 4 A variantı olur. Çünki 1 mütləq cavabdır. Piyanoçu sanki restoranda olduğunu unutmuşdu. Bu da gördüyünüz kimi tabesizlik yoxdur. Sultan artisti çağırmaya çalışdı. Bu da tabesizlik yoxdur. Redaktor yazdığı məqaləni oxudu, düzəlişlər edərək reaksiya göndərdi. Oxudu kim? Redaktor. Göndərdi kim? Redaktor. Hər iki xəbərin bir dənə mübtədası var. Bu da oldu tabesizlik əlaqəsi. Sintaktik əlaqənin hər iki növü baxaq. Birdən su çalxalandı və yerə dağıldı. Yerə dağıldı nə? Su. Çalxalandı nə? Su. Nəmi? Hər ikisinin mübtədası sudur. Olar. Tabesizlik var. Zaten su çalxalandı. Burada tabellikdir. Zalda tərpəniş əmələ gəldi. Kimsə öskürdü. Bax, öskürdü kimsə. Görsən, özünün mübtədası var. Özünün mübtədası varsa, artıq sən bunu götürürsən. Nədir? Tabesi mürəkkəb cümlə. Əmələ gəldi nə? Tərpəniş. Demək, tərpəniş əmələ gəldi, bu da tabellik əlaqəsi. Bu cümlədə tabesiz mürəkkəb cümlə olduğu üçün olur tabesizlik əlaqəsi. Bu ikini də götürürəm. Həyət nigaran adamlarla dolu idi. Burada heç nə yoxdur. Yəni tabellik var, tabesizlik yoxdur. Yəni həqiqəti açıb söyləmək bəlkə də ən son çarə idi. Həqiqəti açıb söyləmək ən son çarə idi. Burada tabesizlik yoxdur. Tabellik var zaten. Vüqar yükü maşına qoydu. Oradan kitabları götürdü. Götürdü kim? Vüqar. Maşına qoydu kim? Vüqar. Hər ikisinin xəbəri bir dənə Vüqar mübtədasıdır. Həmcins xəbərli sadə cümlə. Oldu. Demək 1-də 5. Demək uşaqlar, tabesizlik əlaqəsi burada 2-də, 5-də və 1-də oldu. 1-də həmcins xəbərlər olduğu üçün, 5-də həmcins xəbərlər olduğu üçün, 2-də də tabesiz mürəkkəb cümlə olduğu üçün oldu. Həmcins
cümlə üzvüdür. Demək, həmcins üzvlər, bir də tabiəsizlik əlaqəsi olur. Tabiəsiz mürəkkəb cümlə üzvləri arasında. Bunların ikisinin arasında orada. Mən dünən dostumdan qiymətli kitabı aldım. Qiymətli kitabı olar, dünən aldım olar. Mən dostumdan olmaz. Mübtəda tamamlıq deyək olmayacaq. Deməli 24-də deyir ki, mühəndis İmanov təzə işçiləri əvvəl qəbul etdi. Demək, qəbul etdi kim? İmanov. Hansı İmanov? Mühəndis İmanov. Kimi işçiləri, hansı işçilər təzəgə baxaq deyib ki, əvvəl qəbul etdi asıl tərəf olar. Mühəndis, bax, mühəndis qəbul etdi. Yox, mühəndis zaten təyin edir. Uyğunsuzluq. Mühəndis qəbul etdi. Bu təyin buna aiddir. Yəni xəbərə aid deyil axı. Bunlar arasında heç əlaqə yoxdur. Düşündüm ki, bəlkə mübtədanı xəbər verər, yenə vermədi, sağ olsun. Mən torpağım, mən ateş, məni ateş yandırmaz. Demək nə deyir? Uzlaşma əlaqəsi var. Mən torpağım var. Elə mübtədadan xəbər arasında olur. Sonra məni ateş yandırmaz da olar, eləmi? Məni ateş yandırmaz. Mübtədanın xəbər arasında uzlaşma əlaqəsi. 1 2 4 5. Tabiəsizlik əlaqəsi olan cümlələri müəyyənləşdirin. Bəxtiyarla qardaşı Mehman peşəkar futbolçulardır. Kim? Bəxtiyar və Mehman. Həmcins üzvlər var. Şərtimizi, qəti sözümüzü indi deyəcək. Şərtimizi, qəti sözümüzü həmcins üzvlər var. Şəhərin alaqalığında kənd itləri səs-səsə vermişdi. Burada yoxdur. Azərbaycan parlaq gələcəyi naminə biliklərə dərinə yiyələnməlik. Bu da yoxdur. Aytac, Nurtac, Gültac bunlardan tabiəsizlik əlaqəsində 1 2 5. Səmədlə dostu Osman, demək Osman və Səməd oldu tabiəsizlik. İştirakçılar tədbirin sonuna yaxın yavaş-yavaş dağılışırlar. Burada yoxdur heç nə. Azadlığımızı, milli müstəqilliyimizi, bu da oldu tabiəsizlik əlaqəsi. Əziz uşaqlar, bu xitab İmtahan böyük məsuliyyət tələb edir. Burada da heç bir tabiəsizlik əlaqəsi yoxdur. Əskərlər nizamnaməyə əməl etməli, komandirlər əmrlərinə tabe olmalıdırlar. Bax, tabe olmalıdırlar kim? Əskərlər. Əməl etməlidirlər kim? Əskərlər. Hər iki xəbərin bir dənə mübtədası var. Həmcins xəbərli sadə cümlə. Burada da cavab olacaq 1 3 5. Həm tabelik, həm tabiəsizlik. Baxaq. Əcəl aldı, yer gizlədi, fani dünya kimə qaldı? Əcəl aldı, yer gizlədi. Hərəsinin özünün mübtəda xəbəri var. Oldu tabiəsizlik, tabiəsi mürəkkəb cümlə, mübtədanın xəbərəsinin tabiəli əlaqəsi. Biri götürəcəm. Mən Qacar nəsliyəm, şahlar şahıyam, şahların şahıyam. Bu nə oldu? Həmcins, daha doğrusu tabiəsi mürəkkəb cümlə. Mən Qacar nəsliyəm, bir şahlar şahıyam. Kim? Kim? Mən. Bir dəqiqə. Qacarın nəsliyəm, şahların şahıyam. Kim? Mən. Hər ikisinin xəbəri məndir. Bu həmcins xəbərli sadə cümlədir və tabiəsi əlaqəsi var. Mən Qacar nəsliyəm, mübtədanın xəbər arasında tabiəli əlaqəsi var da. Qaysaq bağlayan elə yaralar var, onlara toxunduqca sızılır. Elə yaralar var ki, onlara toxunduqca sızıldayar. Bu nədir? Tabiəlik cümləsi. Tabiəli mürəkkəb cümlə. Burada tabiəli əlaqəsi var ancaq. Başqasının səhifini dözsək də, sa plus da, eləmi? Nədir? Tabiəli mürəkkəb cümlə, tabiəli əlaqəsi ancaq. Dünya ikiyə bölündü, çatlar şairin ürəyindən keçdi. Bu mürəkkəb cümlədir. Tabiəsizlik əlaqəsi var. Tabiəsi mürəkkəb cümlədir. Hər kəsi qınamaq və ya hamının işini tərifləmək ağılsızların işidir. Ağılsızların işidir nə? Hər kəsi qınamaq, nə? Hamının işini tərifləmək. Həmcins mübtəda oldu burada artıq. Cavab burada çox oldu. 1 2 5 6 4 dənə cavabımız var. Olur uşaqlar. Bəzən bir dənə cavab olur. 29-da nə deyir? Uyğunsuzluq. Uzlaşma əlaqəsinin göstəricisidir. Mənim gördüyümü görməsən də mən həqiqətəm, sən də həqiqətsən. Mən həqiqətəm. Sən həqiqətsən. Demək, görməsən. Mənim gördüyümü görməsən. Kimsən? Burada mən həqiqətən bax, bu şəkilçidir. Buna görə bu yanlış olur.
Uzlaşma əlaqəsinin göstəricisi buradakı şəxs şəkilçisidir. Aparacağıq biz olar. Mənim qalacaqdır da şəxs şəkilçisidir. Burada da zaman şəkilçisidir. Bu da yanlış fikirdir. 1 və 30-cu sualda da hansı nümunənin tərkibində həm tabiəsizlik, həm də uzlaşma əlaqəsi özünü göstərir deyir. Demək, pisliyə məğlub olma, pisliyə yaxşılıqla qalib gəl, məğlub olma, qalib gəl. Burada tabiəsizlik əlaqəsi var, eləmi? Demək, prosta nöqtədə yoxdur. Nöqtədə olmadığı üçün uzlaşma əlaqəsi getdi. Sonra, xalqın müqəddəratı, vətənin taleyi hər bir insanın taleyinə çevrilmişdir. Nə xalqın müqəddəratı, vətənin taleyi, bu həmcis üzvlər, tabiəsizlik əlaqəsi, nöqtədən xəbərdə uzlaşma əlaqəsi var. Kim öz vətənini sevmirsə, deməli o heç nəyi və heç kəsi sevmir. Kim sevmirsə, nöqtədən xəbərimiz var, eləmi? Heç nəyi və heç kəsi də tabiəsizlik əlaqəmiz var. Yaxşılıq və pislik yaddan çıxmaz. Yaxşılıq yaddan çıxmaz, pislik yaddan çıxmaz, eləmi? Həmcis üzvlərdir və mübtədadan xəbər var. 2, 3, 4, 5-ə də baxaq. Bu gün üçün yaşayın, gələcək üçün isə ümid edin. Kimsiz, mübtəda yoxdur. 2, 3, 4. Tabiəsizlik əlaqəsi cümlələr arasındadır. Baxaq, küçədə maşınların səsi eşidilir, fit səsindən qulaq tutulur. Demək, eşidilir nə? Maşınların səsi. Fit səsindən qulaq tutulurdu. Bu da ikinci cümlədir. Bu cümlənin xəbəri bu deyil. Maşınların səsi deyil. Burada həmciz xəbərli sadə cümlə deyil, tabiəsiz mürəkkəb cümlədir. Biri götürəcəm cavab kimi. Sonra uşaqlar qaldırıcı kranın işinə tamaşa edib bir-birinə suala verirlər. Bax, suala verirlər kim? Uşaqlar. Tamaşa edir kim? Uşaqlar. Həmciz xəbərlidir. Burada cümləli deyil. Həmciz sözlər arasındadır. Həmciz sözlər. Ona görə 2-ni götürməyəcəm. Üç rəngli bayraq dövlətin atributuna, ölkənin rəmzinə çevrildi. Atributuna çevrildi, rəmzinə çevrildi. Bu da gedir. Qartal göydə dövrə vurur, ovçu onu gözlərlə izləyir. Bax, dövrə vurur nə? Qartal. İzləyirdi kim? Ovçu. Hərəsinin özünün mübtədası var. Mübtəda cümlə üzvləri, daha doğrusu burada tabiəsizlik əlaqəsi cümlələr arasındadır. Tabiəsi mürəkkəb cümlədir də. 1-4. Köhnə xəzəllərin altında göy otlar çıxır, yazın gəlişi duyulur. Duyulur nə? Yazın gəlişi. Görsən özünün mübtədası var. Çıxır nə? Otlar. Bu da oldu tabiəsiz mürəkkəb cümlə. Cavab 1-4-5. Hansı cümlələrdə uzlaşma əlaqəsi var? Gəlin baxaq 32-yə. Onun məqsədi öyrənməkdir. Öyrənməkdir nə? Onun məqsədi. Biri götürəcəm. Ay Lalə, axı getməli oldular. Burada yoxdur. Eləmi? Əli bilməli idi. Bilməli idi kim? Əli. Burada var. Zənnimcə modal sözdür. Az deyil. Bu da xəbərdir. Burada da yoxdur. Sizcə soruşacaqlar. Burada da yoxdur. Razılaşdı kim? Nuray. Demək 1, 3, 6. Mübtədadan xəbəri tapırsan olur uzlaşma əlaqəsi. 33-də deyir ki, donmuş şəlalələrdə beynəlxalq və yerli əhəmiyyətli yarışlar keçirildi. Demək, beynəlxalq və yerli əhəmiyyətli. Burada tabiəsizlik əlaqəsi də var. Nə istəyir? Doğru fikirləri seç. Baxaq. Təyin həm baş, həm də ikinci dərəcə cümlə üzvü ilə tabirlik əlaqəsindədir. Donmuş şəlalələrdə beynəlxalq və yerli əhəmiyyətli yarışlar. Nə yarışlar? Hansı yarışlar? Beynəlxalq və yerli əhəmiyyətli. Burada təyin baş cümlə üzvü. Bu da hansı şəlalələr donmuş? Bəli. Nədə? Şəlalələrdə. Burada ikinci dərəcəli üzvlə, burada isə baş üzvlə tabirlik əlaqəsindədir. Biri götürəcəm. 2 dənə təyin var da. Uzlaşma əlaqəsinin həm əsas, həm də aslı tərəfi düzəltmə nitq hissəsi ilə ifadə olunmuşdur. Yarmaqdan yarış olmaz, eləmi? Yarış burada sadədir. Bu artıq 2-ni götürməyəcəm. Yəni mübtəda sadədir. Həm tabirlik, həm də tabiəsizlik əlaqəsi var. Tabiəsizlik beynəlxalq və yerlidir. Tabiəlikdə mübtəda cümlə üzvləri arasında 1-3-ü götürürəm cavab kimi. İsmi birləşmə xəbərlə tabirlik əlaqəsindədir.
Beynəlxalq və yerli burada ismi birləşmələr müstəqil cümlə üzvü olur hər tərəfi özü. Donmuş şəlalə göstərən hərəsi özü cümlə üzvüdür. Əhəmiyyətli yaraş hərəsi ayrı cümlə üzvüdür. Yanlışdır bu. Xəbər tabelik əlaqəsində həm əsas, həm də aslı tərəfdədir. Düzdür. Mübtədadan xəbər arasında olanda xəbər olur aslı, eləmi? Digər cümlə üzvlərinə əlaqədə xəbər olur əsas. 1, 3 və 5 cavabımız oldu. Şagird və məzunlar imtahanlara ciddi hazırlaşırlar. Tabeçilik əlaqəsi şagird və məzunlardır. Eləmi? Biri olacaq A. İmtahanlara ciddi əlaqə yoxdur. Məzunlar imtahanlara əlaqə yoxdur. Məzunlar hazırlaşır olar. Ciddi hazırlaşır olar. Biri A, 2-yə D, Y. Cümlə üzvləri arasında həm tabelik, həm də tabeçilik əlaqəsi var deyir. Cümlə üzvləri arasında yalnız tabelik əlaqəsi var. Gəlin baxaq. Demək, bacıların Zəhra və Mələk onun haqqında çox eşitmişlər. Zəhra və Mələk burada həmcins üzvlərdir, eləmi? Bir A olacaq. Tabeçilik əlaqəsi var. Sən bilirdin ki, şəhərdə usta Mərdan adlı baban var. Burada yalnız tabelik əlaqəsi var. Çünki həm tabeli mürəkkəb cümlədir 2-yə görə, eləmi? Həm də tabeçilik əlaqəsi yoxdur. B-ni də 2-yə aid eləyəcəm. Əgər razı olsa, bu da tabelik, tabe mürəkkəb cümlədir. Sizi də bu yay onun yanına aparacağım. Tabesizlik əlaqəsi yoxdur. C-ni də 2-yə aid edirəm. Motor guruldayır, borular cingildəyir. Bu da nədir? Guruldayır nə? Motor, borular cingildəyir. Burada tabesizlik əlaqəsi var. Bunu da aid edəcəm 1-ə. 1AD, 2BC. Belə. Bugünkü testlərin izahını yekunlaşdırdıq. Sağ olun, növbəti dərslərdə görüşərik.